Seni hatta hakikaten dostlar bugün sizinle bir yerde YouTube kanallarımı inceleyelim dostlar. Neyse abunəsi var məsələn 4 kanallarımın kanallarına da baxadan dostlar. Videoya kaçma bizden ve sizden çok xayiş edelim kanala abone olmayı ve bildirimleri atmayı unutmayın. Bu video üzerinde çok çalıştım. Düz 2-3 gün bu videonu fikirləşmişim dostlar. Size göre çalışacağım inşallah bu videonu beğenirsiniz, like atın ve izlemeye devam edin. Neyse dostlar, önce YouTube'a gireyim. Burada niye girmem? Hı dostlar, YouTube'a girdim dostlar. YouTube'a giriş dostlar. Şarkı bazı adamlar benim kanalıma aklamak istedik ki, ne yazdım? Kanalımın adı budur. Bütün kanallarımın adım deyirdi. Birinci kanalımın adı. Messi Nihad yazsın. Deyir dostlar, bu gəlir. Baxın, yine belə şeyler, baxın dostlar, məşhur şükürlər, kısa videolar, bu abunəliklərdir, YouTube'un kanalıdır bu. Bu benim ikinci kanalımdır, bu elevə kanalıdır, yani onu haber atmıştım. Hə dostlar, indi kanalımızın videolarını vura dostlar. Mən son gündən belə video atmıştım, yani. Həmin dostlar imtihan idi, yani imtihanlar da düşürdü deyip video çekemirdim. Bunu ben dostlar düz 3-4 gün fikirləşirdim deyicim. Böyle videolar atmışam. Yani atmışam size göre yani burada videolarım vardı. Yani, bu benim son işlediğim videolar, köhnə videolarıma vururum dostlar. İç atdığım video ve popüler videolar. Bunlar yani. Kanalları ben bu Messi Nihat kanallarıdır. 4 tane kanalım. Bu abunəliklərdir. Bunlar abunə olmuşam. Ve hakkında bu kadar baxış təsviri, kanalın təsviri, elektron poçta baxmaq istəyirsiniz, buna vurursunuz, təqdim edin. Təqdim edin. Biz de etmək sorğanınız olsun dostlar, bu elektron poçtan fikirlərinizi yaza bilərsiniz. Hə dostlar, nəhərliklə. Hə dostlar, Vek, Ok, WhatsApp, TikTok, YouTube, Facebook, bu linklərdir. Kanallarımı, ya, ikinci kanalımıza girək, ikinci kanalım. Bura yazılsın dostlar, Nihat, Nihat. Yazın, Nihat, yazın dostlar. Hələ ikinci təzə şəkilini yayınlayacağım dostlar. Baxın, 229 dənə. Necə şəkildir dostlar, pis deyil. Bunun baxışı, bu sadan atmayacağım. Bunu da elektrikdən poçtursa təqdim edeyim. Biz ismi sorğularınız olsa ya. Yani sinyal kimi linklər indi. Neyse dostlar, kanala vurum. Abun olduğum kanallar. Bunlar linkə qoymuşam. Bu Google Chrome, yani YouTube'un kanalı. Yani işte, yani neyse de problemleriniz olsa onlara deyə bilərsiniz. Mən bura yükləmələr, əsas sayfaya qoymuşam. Yani, yükləmələr, kısa video və abunəliklər və dost kanallar. Ve dostlar, son attığım videoya köp haftaya yaxın iki atmırdım ya. Abone ol. Ya dostlar, indi bu kanala gelin. Ya bu kanalda 50 belə... Bu dostlar ile belə atmıştım ya. Bu sevdim ben ya. Belə... Çünkü bir dostum var. Bunun 9 əmrəsi var. Bu ile belə kanal ya. Bu... Bunu hiç abone olmasanız da yaxşı olar ya. Bu elə bir kanal ya. Bu bax 8 ay videolar. Bunun 31 abunəsi. Ve dostlar, bunlardan hansı xoşunuza gəldisə görə bunlara yazın. Bunlar benim kanallarımdır. Bunun 43 abunəsi, 42 abunəsi. 3-cü kanalım 31, bu da 9 abunəsi. Bu elə belə açmışdım ya. Önümdə Google kanalına girin. Bu kömək kanalı, yani mesela Google'da problemleriniz olsa bu YouTube'un özüm kanalı, yani YouTube tarafından avtomatik olarak yaradılıb dostlar, pis deyil yani bunun kanalı. Mən ve Klasnik, o Klasnik ve WhatsApp, TikTok, YouTube, Facebook, Instagram, Twitter'dan takip edin, yani linklere koymayacağım. Hə dostlar, videomuz bura qədər idi. Yatdan videoları da bizə də salma bilərsiniz. İnşallah bu video sizdən xahiş edirəm. 10 like atın. Bu videonun ikinci səsi gələcək. İkinci səsi belə başa cür çəkib atacağım. Sağ olun, sabah kanalınızı yaxşı baxın. Sağ olun. Bu da səsini pis deyil. Buna baxın. Məş dostlar, video qutayanda bir şey qoyacağım. Ona 3 dənə video, 1 dənə kanal. Sağ olun, sabah kanalınızı yaxşı baxın.